Dəmir yumruq kimi birləşməyimizdən bir il ötür. Tam da bu günlər idi ki, keçən ilin 2020-ci ilin bu günlərində Azərbaycan öz torpaqları uğrunda haqq savaşında canı ilə qanı ilə döyüşürdü. Tam bir il idi ki, bundan öncə Azərbaycan öz torpaqlarını gün bə gün qarış-qarış geri qaytarırdı. Məhz bu döyüşlərdə canını, qanını fəda edən oğulların sayəsində. Hər vaxtınız xeyir olsun, dəyərli Bedu TV izləyiciləri. Biz yenidən 44 günlük müharibəmizə, 2-ci Qarabağ savaşına həsr etdiyimiz proqramlarla qarşınızdayıq. Bugün studiyamızda da daha bir 2-ci Qarabağ müharibəsinin iştirakçısı var, döyüşçüsü var. Gənc yaşlarına baxmayaraq, tam da 44 gün bütün gücünü bərqərar edərək döyüşən bir oğulumuz var. Onu mən sizə təqdim etmək istəyirəm. O, Bəhram Gülməmmədovdur. Xoş gördük sizi, Bəhram. Xoş gördük. Təşəkkür edirik bugün. Məhz bugün bizimlə bir yerdəsiniz və həmən günlərə geri qaydacaq. O rəşadətli günləri bir də sizin dilinizdən eşləcəyik. Həlbəs. Bəhram, necə oldu ki, 2-ci Qarabağ müharibəsinə qatıldınız? Mən həmən ərəfələrdə əsgər idi, 3-2 ilim qalmışdı hərbi xidməti oktyabrın 1-də təhsil olmaqla. 26 günündə bizim komandirimiz başlayıqdan Qarayev Vasil və tabor komandirimiz Əmirov İntiqam Mayor düzdü və qayıtdı ki, hamı, hər kəs yəni, döyüşə başlayıdı, hamınız evdən vidalaşın, halallaşın, haqqınızı Allah eləyin. Ola bilər ki, döyüşdə şəhid də ola bilərsiniz, ən üzrə zirvəyə. Düzdür ki, həmin vaxtda səfərbərliklə zadlar gəlmişdi. Mənim dostum var idi, Panova Bülbi. O ilə çox biz yaxşı dost idi, yəni, xidmət dövrümüzə. Yəni, bir, özür istəyirəm, bir yatıb, bir dururdu, bir qabda yemək girdi. Ondan da savayı çox uşaqlarla, əsrə yollaşlarımla. Düzdür ki, onların çoxsa indi bu dəqiqə torpaqda yatır, şəhidin zirbəsini yüksəlib. 27 gündə də saat səhər səhərlərində 07:00-da, 07:00-da. Artilleriya atından sonra biz döyüşə qatıldı, başladı döyüşə. Tank qabaqda getdi, biz də onun arxasında mübariz postunda, ən şərəfli posta xidmət eləmişəm. Oradan elə döyüşə qatıldı, döyüşə girdi hücuma. Oradan da ki, elə Talış kəndə, həmçinin Suqovşana, Hadrutda, Barambat meşəsində, Tülkü dərəsində, döyüşlərində iştirak eləmişəm. Mən ağır döyüşlər orada olub, Ağdərə də elə həmçinin. Mən dostum həmən o uşaq Pənov Ülvi. Döyüşə qatılandan sonra... Pənov Ülvi. Bəli, Pənov Ülvi. Mən döyüşə qatılandan sonra ona söz demişdim ki, ya sən qaydasan, ya da mən qaydadım. O, bir dənə son sözü var idi ki, mənə bir dənə anama deyərsən ki, haqqını al eləsin. Amma mən dedim ki, sən deyəsən özün onu, mən deməyəcəm. Bəlkə sən mən anama dedin o sözü. Dedi, yox. Mən çox qorumaq istədim onu, mən alınmadı. Qurban olam Allah'a. Eyni posta döyüşürdünüz. Eyni posta döyüşə girmişik, çeyn-çeynə döyüşmüşük. Münavimiyyətin atılması nəticəsində şəhid zirvəsinə yüksəldi. Düzdür ki, canımı verib həmən güllənin qabağına, mərminin qabağına öz uşağı çıxartdım orada. Siz mərminin qabağına atıldınız. Bəli, bəli. Güllənin qabağına atıb, həmən uşağı çıxartdım. Mən onu çıxardanda çox pis olmuşdu. Onda artıq şəhidli zirvəsinə ucalmışdı, Ülvi. Bəli. Dizlərim orada atılmışdı, yəni. Bilmirdim neyim ya. Əlim əqməsidir, yəni. O uşağın ölümü, o uşağın şəhidli olması mənə çox pis təsir eləmişdi. Ki, o ölməli oğlan deyildi. Pənahov Ülvi kimi bizim 3000-ə yaxın şəhidimiz var. Bəli. 2904 şəhidimiz var və biz onların sayəsində bugün zəfərimizin, möhtəşəm qalibiyyətimizin bir ilini qutluyuruq. Allah bütün şəhidlərimizə rəhmət eləsin, onların əziz xatirəsi qarşısında baş əyirik. Onların valideynlərinə dərin hörmətlə səbir diləyirik ki, belə valideynlər, belə oğullar yetişdirdilər və nəhayət ki, 30 ildən sonra torpaqlarımız geri qayıtdı. Öz döyüş yoldaşlarınızın şəhid olması, o döyüşdə baş verən çətinliklər və digər bu kimi amillər var ki, yəqin ki, sizin heç vaxt yaddaşınızdan silinməyəcək. Bəs qalibiyyətlə bağlı hansı məqamlar var ki, onları heç unuda bilmirsiniz və bir il ərzində demək olar ki, hər gün mütəmadi olaraq xatırlayırsınız? Qələbə günündə? Bəli. Qələbə günündə düzdür ki, amma qələbə sevinci gələndə çoxalan ola bilər ki, başqa bir hadisə idi. Mən
öz sevincindən silahımı çıraşat edib tarağa boşaltmışdım. Cüya, cüya qələb bizim oldu. Həqiqətən Qarabağı aldıq. İkinci Qarabağ döyüşündə, birinci Qarabağ savaşından fərqli olaraq, dəmir yumruq kimi sözün əsl mənasında birləşməyə bacardıq. Hər kəs, hər bir oğul, hər bir qız, Azərbaycan Respublikasının hər bir vətəndaşı öz cəbhəsində vuruşmağı bacardı. Məhz buna görə də bizim qalibiyyətimiz 44 günə tamamlandı. Düşmənin, düşmən tərəfin 30 ilə yaratdığı, qurduğu istehkamlar, aldığı bütün silahlar, sursatlar 44 günə məhv edildi. Sözün əsl mənasında darmadağın edildi. Bu, yeni bir döyüş taktikasıydı, bu yeni bir müharibə idi, innovasiya müharibəsiydi və istər hərb sahəsində, istər siyasi arenada, istərsə də həm psixoloji, həm də bu mətbuatın Azərbaycana tərəf olan haqsız savaşından Azərbaycan qalibiyyətlə ayrıla bildi. Bəhram, mən bu münasibətlə öncə də səni elə indi də təbrik edirəm. Mənə elə gəlir ki, Azərbaycan bundan sonra da öz torpaqlarını qorumağa qadir olan bir dövlət kimi dünya ölkələri tərəfindən də qəbul olunacaq və nəhayət ki, Azərbaycan öz haqq səsinə dünyaya çatacaq. Bildi. Və nəhayət ki, biz başı ucalıqla, necə deyərlər, alına açıq şəkildə Qarabağ Azərbaycandır deyə bilirik. Bundan gözəl nə ola bilər ki? Heç bir şey. Bir şeyə vurğulayacağım. Orada ən ağır döyüşlərim olub Baramat meşəsində, meşənincində. Orada elə bir hadisə var idi ki, dumanlı bir hava idi. Yəni, gözü görmürdüm, buradan buranı görmürdüm. Elə bir vəziyyət idi. Orada ateşəs elan olandan sonra, şəhidlərim, onlar öz leşlərini götürürdülər, biz öz leşlərimizi götürürdük, yəni şəhidlərimizi. Orada bir uşaq var, dostum var, əsr yollaşım, yaralanmışdı, çeyindən, çeyin ailəsindən yaralanmışdı. Buna elə bir şey həmən döyüşə yolunda çıxartdım, bir çizin yerə bir şeylərində bağlamışdım, yarasını bağlamışdım ki, qan itirmədən şey olmasın. Bu həmən ondan sonra komandir var idi, komandirimiz adı yadından çıxıbdı, yəni təxmini yadında deyil. Həmən komandirə mən qatdım, dedim ki, bəs komandir, icazə verərsiniz, o uşağı götürüm oradan mən. Dedi, get gətir, yəni dedim, gözləyin lən, mənə gözləyəsiniz ki, o uşağı gətirmək üçün. Dedi, yaxşı, getdim, gətirdim, o çeynimi alıb gətirdim. Gördüm, yoxdur, getdilər. Qoydum, əlatsız qalmışdım. Elə bir şey bu hasilənin içində qalmışdım. O boyda, meşənin içində, tüm dərə, ara geçsəm də, bəlkə yeri erməyə söz çəkilərdi. Silahda da ki, bir dənə güllən var idi. O gülləni də ki, özdən sağlamışdım. Ya əsr düşməmək üçün özüm vurmağa. Bir dənə qumbaran var idi. Özümü söhkəmişdim ağaca. Qumbaran zapanı çəkmişdim. Bir dəftə orada nə yemək, nə su, heç nə. Əlində qumbara hər an özümü partlatmaq edən əsr düşməmək üçün. Sözlə izah olunan bilməyəcək çətin günlərdir. Bəli, biz sizi tam şəkildə anlayırıq. O günləri siz orada savaşırdınız, biz də burada gərgin vəziyyətdə gözləyirdik ki, nə zaman bu müharibə bitəcək və Azərbaycan öz torpaqlarını tam şəkildə işğaldan azad edilməsi xəbərini alacaq. Çox şükür ki, o günlər çox çəkmədi. Tam da 44 gündən sonra zəfərimizə elan etdi Ali Başkomandan. Hər kəsi, bütün milləti sevindirdi. 50 milyonluq Azərbaycan xalqı sevindi və nəhayət ki, o qalibiyyəti sizinlə birlikdə biz də yaşadıq. Təşəkkür edirik sizə, Bəhram. Bugün bizimlə həm söhbət oldunuz, o çətin günləri yenidən yaşadıq. Həm zəfərli, həm qalibiyyətli, həm duyğulu, həm də doğrudan da rəşadətli bir günləri geridə qoyub bir ilini qutluyuruq. Belə, dəyərli izləyicilər, bugünlük yayınımızı sona yetiririk. Lakin növbəti görüşlərdə yenidən 2-ci Qarabağ müharibəsində iştirak edən döyüşçü, əsgər və qazilərimizlə birlikdə yayıma start verəcəyik. Hələlik.